44 günlük vətən savaşından sonra neçə-neçə yarım qalmış talilərə, nakam ömürlərə şahid olduq. Ötən günlərdə baş vermiş daha bir təsirli həyat hekayəsi hər birimizi dərin kədərə boğdu. Belə ki, vətən müharibəsinin şəhidi Rəşad Ağayevin bacısı, 10-cu sinif şagirdi Tamilla Ağayeva dəm qazından boğularaq dünyasını dəyişdi. İki övladı haqq dünyasına qovuşan ananın sözləri hər kəsi kədərləndirib. Allah onların məqamını uca eləsin, bütün şəhidlərimizin. Mən balamı da onlara bacı göndərdim deyərək kədərini bu sözlərlə ifadə edib. Qeyd edək ki, Ağayev Rəşad 44 günlük vətən müharibəsinin su qovuşan cəbhəsində gedən döyüşlər zamanı oktyabrın 2-sində şəhidlik zirvəsinə ucalıb.